Sumqayıtda qardaş qardaşı bıçaqlayıb. Hadisə şəhərin birinci məhəlləsində qeydə alınıb. Sumqayıt şəhər sakini 1961-ci il təvəllüdlü Cabbarov Səxavət Nəbioğlu, münaqişə zəminində qardaşı 1971-ci il təvəllüdlü Cabbarov Elşən Nəbioğluna bıçaqla xəsarət yetirib. Yaralı dərhal xəstəxanaya çatdırılıb. İki qardaş arasında şəxsi münasibətlər zəminində yaranmış mübahisə zamanı onlardan birinin xəsarət alması barədə polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, hadisə ilə bağlı araşdırma başlanılıb. Xəsarətlərin dərəcəsini müəyyən etmək məqsədi ilə müvafiq ekspertiza təyin olunub. Araşdırmanın nəticəsindən asılı olaraq əmələ hüquqi qiymət veriləcək. Fakt araşdırılır.